Qubad İbadoğlu'nun məsələsiyle alakalı, bu siz de bu FETÖ məsələsiyle toxundunuz. Asasası yani burada en çok, dünən hələ məhkəmə qərarı demək yox idi. Mən bir studiyaların birində bu videoda danışırdım və ifadə edirdim ki, arzu eləyək ki, bu ümumiyyətlə həbsinlə vəsailə qurtarması, onda məlum deyil hələ bu. Məhkəmə qərarı, həbs haqqındakı qərarın çıxarılması. Orada da mən ifadə edirdim ki, əlbəttə ki, burada hamımızın narahat edir, bu FETÖ söhbəti. Çünki düzdür, indi burada hüquqşünaslar bu məsələyə haqlı olaraq diqqət etdirlər ki, Azərbaycanda FETÖ təşkilatı deyilən təşkilatı terror təşkilatı kimi tanınıb mı, tanınmayıb. Tanınmayıbsa niyə tanınmayıb və tanınmayıbsa niyə buna görə məsuliyyət müəyyən olunur Azərbaycan ərazisində. Bu bir. Yox, mən bilmirəm. Bəlkə bu, əgər tanınıbsa, bu, o barədə, demək, iki, bu bir məsələyə aydınlıq gətirilməlidir. Çünki hər halda məlumat gedir ki, FETÖ təşkilatı əleyhinə əməliyyat aparılıb, bu onu göstərir ki, bu qeyri-qanuni fəaliyyətdir. Bu göbələk kimi fəaliyyət göstərir ki, müəyyən bir ili var əsasında. Yox, qeyri-qanuni yəni, əgər. Amma bunun üçün gələk həmin təşkilat burada tanınmayıbsa, bunun tanınmaması özü araşdırılmaq ki, niyə tanınmayıb? Məsələn, mən prinsipal olaraq bizim istər qardaş Türkiyə ilə əlaqələrimiz, istərsə də bu təşkilat haqqında ortalığa çıxan son illərdəki informasiyalar, məlumatlar bu şəbəkənin həqiqətən indi demək çox bizim dövlətimizin də daxil Türkiyə dövlətinin mənafeyi, maraqları daxilinə ciddi bir iş apardığı və hansısa böyük bir beynəlxalq şəbəkənin bizim Türkiyənin və bizim əleyhimizə apardıqları bir strukturun, iş aparan strukturun bir tərkib hissəsi olması qənaəti yaradır. Amma bir daha təkrar edirəm, bunun üçün Milli Məclis səviyyəsində, parlament səviyyəsində və digər başqa deyək ki, mövcud olan hüquq bizim sistemimizdə çoxdan vaxtı gəlib çatmışdır. Məsələn, yeri gəlmişkən, məsələn, mən xatırlayıram, 2008-ci ilə səhv eləmirəmsə, mən Milli Məclisin deputatı olarkən PKK-nın terror təşkilatı kimi tanınması haqqında qanun layihəsi təqdim eləmişəm öz adımla və o vaxtki Müsavat deputat qrupunun adından. Müzakirəyə belə də qəbul eləmədilər. Rəsmən özü onu qeydə aldı. Milli Məclisə biz onu qəbul etdirib plenar iclasa çıxara bilmədik. Düz qeydə aldırdıq, onun hətta komitədə o vaxt komissiyaları. Nə ilə əsaslandırdılar sənətdə? Orada elə bir ciddi əsaslar. O vaxt mətbuatda kifayət qədər bu məsələ araşdırılıbdır. Mən həmin qanun layihəsini çap eləmişəm mətbuatda. Milli Məclisin o vaxtki demək iclaslarının stenoqramlarında bunlar öz əksini tapıbdır. Amma hər halda bir daha təkrar edirəm. O vaxt biz irəli sürdük ki, PKK terror təşkilatı kimi tanınsın Azərbaycanda. Ki bunun buradakı valiyyəti, çünki o vaxt biz mətbuat burada indi buraxılmır çoxdandır artıq bu məsələ. Amma 2000-lərin əvvəllərində müəyyən mətbuat diplomat qayısı vardır. Bir neçə belə mətbuat var ki, açıq aydın PKK-nın təbliği ilə məşğul edirlər və elə axır. O vaxt olmadı. Və niyə olmadı? İndi bilmirəm hələ indi tanınır mı, tanınmır. Dedilər ki, güya, məsələn, prezidentin çıxışlarında bu var. Elə bu o demək ki, tanınır. Amma hər halda hər şeyin bir hüquqi qaydası var. Eləcə də bu FETÖ məsələsində mənə gəlir ki, bilmədi. İkincisi, cəmiyyətdə haqlı suallar yaranır. Bunun üstündən keçmək olmaz. Bu FETÖ təşkilatının Türkiyədə mətbuatında gedən informasiyalarda rəsmi bu FETÖ əleyhinə aparılan işə aid rəsmi məlumatlarda Azərbaycanda şəbəkələşmiş FETÖ-çular haqqında onların vaxtı ilə bu Ramiz Mehdiyev dönəmində hətta prezident administrasiyasına qədər yerləşmələri barədə mühüm dövlət orqanlarında, iqtisadi banklarda, dövlət şirkətlərində və s. şəbəkələnməsi barədə açıq-aydın məlumatlar gedir. O vaxt hətta bəzilərinə qarşı işdən çıxarılma və s. kimi tədbirlər də görüldü. Sonra burada bir xeyli bağlandı bu, burada demək, təcris məhzləri və s. bağlandı. Yəni, Azərbaycanın da buna qarşı müəyyən tədbirlər gördü, amma açıqçası son dövrdə bu mətbuatda bu barədə yazılır. Bir növ onların ağardılması prosesi gedir bəzilərin. Yenidən qayıdırlar, yenidən iş verilir və elə axır və s. İndi mən bilmirəm, bəlkə onların bəzilərinə xüsusi görevlər verilib və bu istiqamətdə bəlkə də xüsusi xidmət orqanları və s. apardığı işlərdə mən toxunmaq istəmirəm. Elə varsa o başqa. Amma bir daha təkrar edirəm, birdən-birə bu 4 nəfər çox mühüm görəvli FETÖ-çular aşkara çıxır ki, o adı da bir Anar Əliyevdir və tutulan kimdə dərhal ifadə verir, demək ki, mənə pul veriblər, saxta çıxıb, saxta. Hər halda bir məlumat indi təxminən belə algılanır da, qavranılır ki, məlum olur ki, pul verir, pul saxta çıxıb, mən belə anladım. O baxımdan da belə bir ittihamın verilməsi, çünki saxta bunun saxlanması, satış və s. məqsədi ilə orada hazırlanma məsələsindən söhbət etmir. Umumi o dispozisiyasıdır, o maddənin bəzən məsələni götürüb o istiqamətə gedəndə hüquq mühafizə orqanları sonra onu təksib eləmək üçün asanlıqla olanda da bu əleyhinə olan həqiqi dəlillər biraz dəyərsizləşir. Mən o baxımdan deyirəm ki, bu məsələlərə bu şəkildə baxmaq lazımdır. Əlbəttə ki, bu demək qəbul edilə bilməz. Bu şəkildə vəziyyətimiz suala gəlirəm. Ölkə hara gedir? Bizim hamımız hamımızda olmasa pesimist danışanlar çox idi. Amma biz çoxları, o cümlədən mən də o cümlədən sizin studiyada dəfələrlə demişik ki, bizim qarşımızda duran bir sıra məsələlər ki, var bu Qarabağ məsələsinin
qəti şəkildə və demək həlli suverenliyimizin bərpası, Zəngəzur dəhlizi kimi ciddi təhlükəsizlik problemlərimizin həll edilməsi, Türk dövlətləri birliyinin yaranması və inkişafı, Cənubi Qafqazda təhlükəsizlik məsuliyyətinin Azərbaycanın üzərinə qoyulması, Azərbaycanın artıq beynəlxalq proseslərin, geopolitik proseslərin obyektiv subyektinə çevrilməsi, böyük bütün Azərbaycanla mübarizənin başlanması ərəfəsində biz gəlib daxilimizdə reformlar eləyək, cəlbedici eləyək ölkəmizi. O Qubad Əbədoğlunun partiyasının adında olduğu o ifadələr ki var, Azərbaycan həqiqətən demokratik və olduğu bir vətəndaşın şifa içərisində yaşadığı bir demək cəmiyyət olsun ki, qıraqdan da, kənardan da istər Türk dilli dövlətlər, istər başqa dövlətlər üçün bu cəlb edici olsun. Cənubi Qafqazda bu Cənubi Qafqaz dövlətləri birliyi yaransın, o Türk dövlətləri kimi böyük bir birliyin necə deyirlər içərisində, çərçivəsində və ilaxır. Yəni bu proseslər getsin. Belə bir məqamda əlbəttə ki, cəmiyyətimizdə birdən-birə bu cür həbslərin aparılması ki, bu həbslərin əsaslılığı kifayət qədər cəmiyyətə şübhə doğurur, şübhə altına alınır və qarşı vətəndaş birliyinə, milli birliyə ki, çox vacib bir mənbədir bu cür mübarizənin getdiyi bir məqamda və xarici təhdidlərin artdığı bir məqamda və birdən-birə o reformlar ki, biz gözləyirdik və istəyirdik, tələb eləyirdik, arzusunda idik və bu reformların getməsi üçün də bir etimada lazımdır. Hətta bir-birinə qarşı apanent olan, rəqib olan, kifayət qədər gərgin münasibətdə olan qüvvələrin və o cümlədən siyasi qüvvələrin, siyasi şəxslərin, siyasətçilərin, iqtidarın, müxalifətin arasında bir yumşalmanın, bir istiləşmənin getməsinin tələb olunduğu bir vaxtda əksinə belə bir gərginlik olur və bir qədər də sönülü açıqçası təsir bağışlayır və o baxımdan da bir daha təkrar edirəm, bu qəbul oluna bilməz, razı ola bilmərik biz buna və işin ümumi insan hüquq pazarlıqlarla bağlı olan tərəfi bir tərəfə ölkənin milli maraq və mənafeləri baxımından da mən şəxsən bu məsələni arzu olunmaz, qəbul edilməz hesab edirəm və etirazımı ifadə edirəm. Siz bayaqları dediniz ki, məlumatınız varmı? Mən də o məlumatı tapdım, həm də tamaşaçılara oxudum, düz də iki gün əvvəlin məlumatıdır. Deməli, FETÖ-nun Azərbaycandakı keçmiş rəhbərlərindən olan Döyürüş Cəfərov, təşkilatın maliyyə işlərinə cavabdeh olan Gümrah Əbdürrəhmanov, Yurd adlanan mərkəzin direktoru Ruslan Əliyev və təşkilatı işlərə cavabdeh olan Anar Əliyev saxlanılıb. FETÖ üzvləri barəsində məhkəmə tərəfindən həbs qəti imkan tədbiri keçirilib. Döyürüş Cəfərov, Gümrah Əbdürrəhmanov və Anar Əliyevin FETÖ-nun Azərbaycandakı təhsil və təlim mərkəzlərində, diqqət edin, FETÖ-nun Azərbaycandakı təhsil və təlim mərkəzlərində nə iş var FETÖ-nun Azərbaycandakı? Bağlanmayıb ki, bunlar. Bəlkə keçmiş zamana nəzərəndir bəlkə. Yox, elə deyil. İndi həqiqətən də mən də bilirəm, məlumatım var ki, həqiqətən də onlar fəaliyyət göstərir. Təlim mərkəzlərində uzun müddətdir təşkilatın təbliğatını apardıqları və gənclərin təşkilata üzv olmasının istiqamətində addımlar atdıqları müəyyən edilib. Belə bir, çox maraqlıdır ki, mən bunu oxuyuram, həqiqətən də bizə də sual verirlər ki, necə olur ki, məsələn, 30 ildir də, 30 ildir bu adamlar, o işlə məşğuldurlar, o işi görürlər, bunlar sıradan bir vətəndaş deyirlər. Bugünləri mən çox istəyərəm ki, bir təlim tədris mərkəzi açım. Mən onu eləyə bilərəmmi, Bənab bəy? Neçə ildir Azərbaycan mətbuatındayım, təhsilim də yetərlidir. Yox, burdan çıxan... Mən onu aça bilərəmmi? Yox, ilk ağla gələn dərhal qənaət o yaranır ki, bunların yüksək səviyyədə himayələyənlər var. Bəli. Bu bəli. Heç. Mən sizdən qabaq ki, bu veriliş... Bəs necə olur ki, veriliş, siz bu günləri... Veriliş başlayanda bu, hələ veriliş başlanıb mənə bir zəng oldu. Bir məsələ ilə bağlı. Üç aydır mənə də yaxın qohumluq olan şəxslərdən də biri daxil olmaqla təxminən 300, bir neçə 100 min bir müstəqil cinayətkar dəstə mənzil məsələsində alladıblar bir qrup vətəndaşı. İçərilərində də biri mənim qohumumdur. Demək, ünvanları məlum, şəkilləri məlum, videoları ortada, bütün danıları ortada 3 aydır təxminən cinayətçi qaldırılmır. Nə baş prokurorluq, nə baş prokurorluq, nə Daxili İşlər Nazirliyi, nə digər başqa müraciət olunan orqanlar. Və dərhal vətəndaş, mən də o mənim deyirəm, qohumluq əlaqələrim olan da deyir. Birinci mənə gəlib deyir ki, mən də siyasətçiyəm, tanınmış onların nəzərində demək. Bu məsələlərdə kömək eləmək imkanlı adamım, deyirlər ki, çünki mühafizə edirlər yuxarıdan. Həqiqətən də cavab vermək olmur ki, yax, mən təbii ki, deyirəm ki, yox, elə şey ola bilməz. İndi sıradan bir, deyək ki, mənzil fırıldaqçıların, dələduzların indi yüksək səviyyədə himayə etməzlər. Belə bir şey mən deyirəm, amma vətəndaş deyir ki, 3 aydır məlum, bunların hamısı məlum, hətta cinayət qaldırılmır. Sizin isə hətta fakt sizə cinayət qaldırılır. İndi burada da bu deyilən elə informasiyanı deyilən tamamilə, yox, tamamilə haqlı deyirsiniz ki, neçə illərdir məlum olur ki, bunlar buradadır və birdən-birə Qubad Əbədoğlunun həbsinə lazım olan bu məqamda birdən-birə həbs olunur və s. Bu müxtəlif şayələr əlbəttə ki, yaranır. Mən bu məsələdə bir daha altın çizirəm. Mən də hesab edirəm ki, FETÖ-yə qarşı mübarizə amansız olmalıdır.
Bəli. FETÖ Azərbaycan. Amma əgər bu ən güclü Azərbaycan dövləti, Azərbaycan dövləti vaxtı ilə bilirsiniz ki, bu bütün dünyada onların belə bir imici vardı ki, türk dilini təbliğ eləyirlər, marxistliklə məşğuldur, Türkiyənin dövlət himnini oxudurlar və s. və s. belə bir müsbət pozitiv bir hətta demək rəy yaradan bir imici var. Sonra məlum oldu ki, bunun altında əslində türkçülüyə də türk dövlətlərinə də, millətlərə də və insanlar arasında dövlətlərimizin maraq və mənafeyi ilə bağlı çox mühüm məsələlərdə yad qüvvələrin demək və yad dövlətlərin maraq və mənafeyinə uyğun aparılan bir çox sinsi bir təbliğat gedirmiş və iş aparılırmış və şübhəsiz ki, xüsusən Türkiyədə bu dövlət çevrilişləri cəhd ki oldu və çoxlu insan tələbatı ilə bağlı və əslində o çevrilişin özü həm də Azərbaycana qarşı çevrilmiş idi, Azərbaycan dövlətinin və digər türk dövlətlərinə qarşı çevrilmiş idi. O baxımdan sonra əlbəttə neçə il kifayət qədər informasiyalar, məlumatlar ortalığa qoyulub, dəlil sübutlar belə bir məqamda, yəni heç bir kəs burada oturub FETÖ təşkilatının xeyrinə və ya birbaşa və ya dolaşı yolla hansısa bir iş aparırsa və buna dözülürsə, görülürsə, neçə illərdən bəri və ilaxır və s. bu, əlbəttə ki, özü o 5-ci kolon dediyimiz. İndi 5-ci kolon indi biz deyəndə adətən Rusiyanı nəzərdə tuturuq, haqlı olaraq, çünki Rusiyanın daim burada daha üzrə olunub. Sonra son dövrdə İranın 5-ci kolonu barədə danışırıq, amma bu 5-ci kolon bir-birinə həm də şərti bir ifadədir. Dünyada bir sıra qaranlıq güclər var ki, onlar dünyanın müxtəlif ölkələrində, o cümlədən Azərbaycan daxilində də müəyyən işlər aparırlar, bir daha təkrarlayıram. Buna qarşı da mübarizə və bunun neytrallaşdırılması, zərərsizləşdirilməsi bizim hüquq mühafizə orqanlarının, təhlükəsizlik orqanlarının birbaşa görəvidir, vəzifəsidir və əgər belə hallar qalmaqda davam edirsə bir daha təkrarlayıram, onların özlərinin də məsuliyyət tələb olunmalıdır. Amma bir daha bura gəldik. Yəni bu FETÖ məsələsində olmaz. Məsələn, mənim üçün qırmızı xətlərdən biridir. Mən inanmıram ki, sözün doğrusu heç belə yaxına buraxmaq istəmirəm ki, demək bu Qubad Bədoğlu və yaxud Azərbaycan siyasətində bizim tanıdığımız, ünsiyyətdə olduğumuz insanlardan hər hansı biri dolayısı yolla ya birbaşa FETÖ təşkilatının əlaqə saxlamış olsun. Əgər o dəqiq sübutla ortaqda olarsa açıqçası münasibət dəyişər. Mən bunu heç belə gizlətmirəm. Bizim tamaşaçımız bir məlum